Kürdəmirdə zəncirvari qəza baş verib, xəsarət alanlar var. Kanal 10 TV reporta istinadən xəbər verir ki, hadisə rayonun Babək prospektində qeydə alınıb. 2 Vaz 2107 və Mitsubishi markalı avtomobillərin toqquşması nəticəsində sürücülər, rayon sakinləri Əbilov Namiq Söhrəboğlu və Məmmədov Akif Emin oğlu müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Hər iki yaralı dərhal təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb və həkim nəzarətinə götürülüb. Fakt araşdırılır. Kanal 10 TV Kürdəmir.